Aprel döyüşlərində əvəzsiz xidməti olan Azərbaycan tankçısı Abdullayev Məhərrəm İlhamoğlu. 2016-cı ilin aprel ayında ordumuzun zəfəri zamanı o da digər hərbçilərimizlə yanaşı döyüş meydanının mərkəzində idi. Düşmənin hansı cinahdan gəldiyini müşahidə edərək nizamnaməyə uyğun olaraq tank komandiri tək başına qərar qəbul edib. Düşmənin toplum şəklində olan bazasını hədəfə alıb darmadağın edir. Bu həm də düşmənin irəliləmə istiqamətini bəyan edirdi. Lakin Məhərrəmin komandiri olan tank heyəti sədləri aşaraq irəliyə, zəfərə doğru şütüyürdü. Belə ki, hərbi xidmət dövrünü 2007-2008-ci illərdə bitirib evinə qayıdan Məhərrəmin vətənə sevgisi onu yenidən sərhədlərə qaytardı. Bu dəfə müddətdən artıq hərbi qulluqçu kimi. Kiçik boynun olmasına baxmayaraq Məhərrəm içində gəzdirdiyi böyük vətən sevgisinin ardınca illərin arzusunu reallaşdırdı. Qəhrəmanımız iki dəfə Sovet İttifaqı qəhrəmanı adını almış Həzə Aslanovun davamçısı kimi Füzuli rayonunda ön cəbhəyə yollanır. Elə aprel döyüşləri ona arzusunu reallaşdırmaq üçün əsl fürsət olur. Özünün dediyi kimi Xocalı soyqırımı hər bir azərbaycanlı kimi onu da narahat edirdi. Odur ki, sanki aprel əsl qisas günü oldu. Məhərrəm deyir, bütün tank heyəti düşməni məhv etmək üçün irəliləyərək hədəfləri məhv edirdi. Düşmən dəqiq ustalıqla düşmən texnikası və canlı qüvvəsini sıradan çıxaran Məhərrəmin tankını 3 gündən sonra hədəfə alır. Xoşbəxtlikdən ekipaj üzvləri sağ qalır. Məhərrəm ağır kəllə beyin zədəsi alaraq hospitalda 8 ay müalicə kursu keçir. Bu gündə bu ağrılar hiss olunur. Hər sualımız da kövrələrək hərbiçi dostlarını xatırladığını bildirir. Qəhrəmanımız ancaq döyüş meydanından suallar versək də bu haqda danışmaq istəmədiyini bildirdi. Abdullayevlər ailəsi 11 nəfərdən ibarətdir. Bu ailədə Məhərrəmin qardaşının ailəsi və öz ailəsi üstəgəl əmsinin iki övladı da anaları rəhmətə getdiyindən bu ailənin himayəsində qalır. Gün ərzində 2, bəzən isə 3 saat yuxu rejimi keçirən aprel qazisi toy və yas məclislərindən uzaqdır. Səbəbi başının səsküyə əks reaksiya verməsidir. Abdullayevlər ailəsində 3 az yaşlı körpə olduğundan bunların ağlaması və yaxud hər hansı səsküyü də qaçınılmazdır. Amma ailə Məhərrəmin evdə olduğu vaxt əksərən körpələri evdən uzaqlaşdırmaq məcburiyyətində qaldığını deyir. Bütün bu cür ağrılarına baxmayaraq qazi hər an döyüş əmrini gözlədiyini və öndə gedəcəyini deyir. Qeyd edək ki, Məhərrəm Abdullayev aprel döyüşlərindən sonra hərbi xidmətdə fərqlənməyə görə 3-cü dərəcəli və müxtəlif medal ilə təltif edilib. Mən Abdullayev Məhərrəm İlhamoğlu 1990-cı il, aprel ayın 27-si Qazax rayon Yuxarı Gözəl kəndində anadan olmuşam. Hal-hazırda Aksdağa rayon Yuxarı Gözəl kəndində yaşayıram. Tank sahəsini seçmək ixtisasa həvəs olduğu üçün, məsələn, evimizdə texnikadan azdan çoxdan bacarığım olduğu üçün, bacarığımı da o sahədə millətə, vətənə xeyir vermək üçün istəmişdim və oldum da. SSR-nin milli qəhrəmanı deyək də, Sovet hökumətinin İttifaq qəhrəmanı Həzə Aslanovun davamçısı kimi özümü görmək istəyirdim. Və az da olsa döyüş meydanında öz döyüşçü yoldaşlarımızla bir yerdə öz hünərimizi göstərdik. Qəlpə başımda var. O da təsir eləyir, məsələn, sol nahiyəmə. Ayaqda axsamalar, barmaqların oynadığı bilməməsi, hərəkətsizliyi, qolumda məsələn üçlük, çeylik. Qulağında nəsə? Qulağın təsiri var mı? Sol qulağım tamamilə kardır, eşitmir. Sağ qulağım sizinlə necə təmasda olam, yaxın məsafədə. Yəni, 1-3 metr, 2 metr aralı olsun, orada mənim səsləsindən eşitmək yoxdur. Yəni, o partlayışın nəticəsində olan bir şeydir. O da tədricən yaş keçdikcə, vaxt keçdikdə azalmağa başlayır, ağırlaşır. Gecələr göz nahiyəmdən, bir də qulaqlarımdan çox yox, 2 damcı, 3 damcı qan gəlir. Bayramov Qurbanəli, tezliklə belə nətər deyərlər, sağlamlığını daha da bərpələmək üçün buna sakitlik lazımdır. Bir ayrı yerdə bir ailəsinlə sakitcə yaşasalar, daha yaxşı olar, bunun sağlamlığı daha tez bərpa olunar. Bu Məhərrəmə bu mütləq lazımdır.